Xocalı soyqırımının 27-ci il dönümü ilə əlaqədar Ağdaş rayonunda tədbir keçirilib. Rayon fəallarının, veteranların, ağsaqqal və ziyalıların, yuxarı sinif şagirdlərinin və ictimaiyyətin nümayəndələrinin iştirakı ilə keçirilən ümumrayon tədbirinin iştirakçıları əvvəlcə Heydər Əliyev mərkəzində Xocalı soyqırımından bəhs edən fotostendlərə, Xocalı soyqırımına əsr olunan rəsimlərə, divar qəzetlərinə və kitablardan ibarət sərgiyə baxıblar. Anın mərasiminin rəsmi hissəsi geniş nitqlə açıq elan edilib. Qeyd edilib ki, həmin gün Xocalıda baş verənlər Azərbaycan xalqının yaddaşından heç vaxt silinməyəcək, çünki həmin vaxt bütün Azərbaycan xalqına qarşı soyqırım aktı həyata keçirilib, bəşəriyyətin ən böyük faciələrindən biri törədilib. Xocalı faciəsindən sonra bu qanlı olayın miqyasını xalqdan gizlətməyə çalışan o vaxt ki, Respublika rəhbərliyi 26 fevralda baş verən erməni vəhşiliyinin dünya ictimaiyyətinə çatdırılması sahəsində ciddi bir iş görmədi. Lakin sonrakı illərdə informasiya blokadasına yarıb Xocalıda baş verən qanlı hadisələri dünya ictimaiyyətinə çatdırmağa nail olan xalqımız o dəhşətli gecədə həlak olan övladlarının xatirəsini əziz tutmağı, sağ qalanların dərdinə şərik olmağı da bacardı. Yalnız ümummilli liderimiz dahi şəxsiyyət Heydər Əliyevin 1993-cü ildə xalqın təkidli tələbi və xahişi ilə ikinci dəfə hakimiyyətə qayıdışından sonra Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması istiqamətində zəruri tədbirlərin hamısı həyata keçirilərək soyqırımla bağlı geniş müzakirələr aparıldı. 1994-cü ildə Ulundərimizin təşəbbüsü və tövsiyəsi ilə Milli Məclis Xocalı soyqırımına siyasi qiymət verdi. Fevralın 26-sının Azərbaycanda Milli Matəm günü kimi qeyd olunması qərarı alındı. 1997-ci ildən bugünə dək hər il fevralın 26-sında saat 17-də ölkə ərazisində soyqırımı şəhidlərinin xatirəsi bir dəqiqə sükutla yad edilir. Respublikamızın ayrı-ayrı bölgələrində Xocalı şəhidlərinin xatirəsi əbədiləşdirilib, abidələr ucaldılıb. Sonra rayon məktəblərinin iştirakı ilə şeirlər səsləndirildi, bədii kompozisiyalar nümayiş etdirildi. Qeyd edək ki, ölkənin digər rayonlarında olduğu kimi Ağdaş rayonunda da Xocalı sakinləri məskunlaşıb, hal-hazırda rayon ərazisində 16 ailə yaşayır. Cəbir Məmmədov, Rəşid Rəsul, Asiman Səlimov, Səs TV, Ağdaş.